Sabirabad rayonunda daha nelerin baş verdiğinin şahidi olacağıq. Bura rayonun Güdəgür kənd məzarlığı və həmin məzarlıqda dəfn olunan şəhid Akşin Xələfovun məzarıdır. Şəhid məzarının görüntüsü rayon rəhbərliyinin şəhidə verdiği dəyərin bariz nümunəsidir. Bu görüntü də göz qabağındadır. Müraciət eləmişəm bələdiyyə bir kere. Bütçəmizə pul olan kimi düzəltdirəcəyik. Biz prezidentimiz gündə bir fərman verir ki, şəhidlərinə qayğıza biz görməmişik heç bir qayğı. Anam bu 150 mat prezident təqaüdünə müraciət elədi, Sabirabad rayon Sosial Müdafiə Fonduna. Dedilər, sizə yardım düşmür, pul düşmür. Niyə? Səbəb açıqlan olmadı. O da çəkildi, oturduq evdə. Xahiş edirəm cənab prezidentdən, onun xanımından bizə qəbrin bərpa olunmasına yardım eləsinlər. Vətən üçün canından keçən hər birimiz üçün mübarizlik və müqəddəslik simvolu olan şəhid məzarı ilk növbədə məsul şəxslərin diqqətində saxlanılmalıdır. Lakin gördüyümüz mənzərə heç də göstərilən diqqətdən xəbər vermir. Düşünək ki, bu görüntülərdən sonra rayon rəhbərliyi şəhidimizə dəyər verib məzarına diqqət yetirəcək.